Sentyabrın 21-də Yevlax görüşündə alınmış razılığa görə Qarabağdakı ermənilərin sonrakı taleyi Azərbaycanın daxili işidir və sakinlərin reinteqrasiyası mərhələli olaraq aparılacaq. Ermənilərə yaşam təminatı verilir. Ərzaq, su, dərman, eləcə də gündəlik tələbat əşyaları ilə təmin olunurlar. Ancaq yenə də köçməyə üstünlük verirlər. Hətta qəbirləri qazıb yaxınlarının meyitlərini də özləri ilə aparanlar var. Ermənistanın baş naziri Nikol Paşinyan da sentyabrın 22-sindəki hökumət iclasında bildirib ki, ümumilikdə yaşayış yerləri, səhiyyə və qida da daxil olmaqla 40 min nəfərlik yer hazırlanıb. Son məlumatlara görə, hələ də silahlarını təhvil verməyən quldur dəstələri mülki əhalinin köçünə mane olmaq üçün onları girov götürüb. Azərbaycan telekanallarına açıqlama verən ermənilər də ərazini könüllü olaraq tərk etdiklərini deyirlər. Kömək edirlər mi sizə? Hamısı kömək edirlər. Necə davranırlar? Həm yaxşı, bizə də körək verirlər, hər şey verirlər. Narazılığınız yoxdur ki? Ne, heç nə, belə bir... Bəs indi hara gedirsən belə? Hı? İndi hara gedirsən belə? Yerevanda, Yerevana gedir. Onların bu cür rahatlıqla köçünü görəndə istər-istəməz birinci Qarabağ müharibəsi yada düşür. Biz zəkilara yol veririk. Yollar bağlıdır. Onsuz da sizin kaçmağa heç yeriniz yoxdur. Biz zəkilara əl vurmayacaq. 10 saat vaxt veririk sizə. Soydaşlarımıza aramlar, karapetlər, avolar bir neçə saat vaxt verirdilər ki, rayonları, kəndləri tərk etsinlər. Qaça bilənlər qaçır, qaça bilməyənlər isə ya əsir götürülərək işgəncələrə məruz qalır, ya öldürülür, ya da meşələrdə, dağlarda, soyuq havada donaraq həyatlarını itirirdilər. İndi isə vəziyyət tamam başqadır. Bir vaxtlar Azərbaycanlıları həmin ərazidən çıxmağa məcbur edən, öldürən erməni separatçı quldurları indi öz xalqının nümayəndələrinə hədə qorxu gəlir, girov götürür ki, ərazini tərk etməsinlər. Hətta ehtimal olunur ki, Əsgəranda yanacaq ambarında baş verən partlayış da quldurlar tərəfindən törədilib. Partlayış nəticəsində 25-dən çox insan öldü, 300-ə yaxın yaralı var. İddialar var ki, bu dəhşətli hadisə də erməni sakinlərin ərazidən köçünün qarşısını almaq üçün törədilib. Yəni, erməni silahlı quldurlar erməni din sakinlərin qatilinə, kabusuna çevrilirlər. Hər kəsin ərazidən köçmək istəyinin də arxasında əslində məhz bu qorxu durur. Qarabağdan köçən ermənilərin əksəriyyəti vəziyyətdən sui-istifadə edərək Rusiyaya, Avropa ölkələrinə, eləcə də Amerika Birləşmiş Ştatlarına miqrant statusu əldə edərək köçməyə çalışırlar. Siyasi şəhətçi Əziz Əlibəyli belə düşünür. Onun sözlərinə görə hazır ki, vəziyyət dinc erməni sakinlər üçün separatçılardan qaçıb, qərb ölkələrində özlərinə daha yaxşı həyat qurmaq imkanı yaradıb. O əlavə edib ki, Azərbaycanın təhlükəsizlik vədi Qarabağdakı bütün ermənilərə aid deyil. Çünki orada Ermənistandan və digər ölkələrdən gələn çox sayda cinayətkar var. Böyük ölçüdə 30 il ərzində bir biabırçı ideologiyaya qulluq ediblər, onun təsir altında böyük formalaşıblar və qəfildən bu sistemin dağılması onlar üçün qeyri-müəyyən gələcək vəd edir. Təbii ki, Azərbaycan tərəfi təklif edir ki, Azərbaycan vətəndaşı kimi layiq olduqları həyata qovuşacaqlar, amma bu hər kəsə şamil olunmur. Orada Ermənistandan gələn, başqa ölkələrdən gələn insanlar var, orada cinayətkarlar var və sanki Azərbaycan bunu nə cür ayırt edəcək problemindən güya ki, qorxurlar və bunu məsuliyyətini Azərbaycan üzərinə atmaqla qaçmağa çalışırlar. Bir məsələ budur. İkincisi, ermənilər siyasi baxımdan çox aktivdirlər və biraz da siyasi baxımdan çox sui-istifadəçidirlər. Mən elə hesab edirəm ki, bu prosesin kökündə onların böyük əksəriyyəti qərb ölkələrindən köçkün statusu miqrant olaraq əldə eləmək üçün hər cür yola əl atacaqlar və bu, onlar üçün bir şans kimi görünməyə başlayır. Siyasi şəhətçi onu da əlavə edib ki, Qarabağdakı ermənilər öncə Azərbaycanda yaşamaq üçün törədilən qanlı hadisələrdə əllərinin olmadığını sübut etməlidirlər. Hərbi ekspert Ədalət Verdiyev də düşünür ki, Qarabağdakı separatçı rejim mülki əhalinin getməsində maraqlı deyil. Məhz buna görə də Qarabağdan çıxmaq istəyən din sakinlərin bir hissəsi hələ də xunta rejiminin və bölgədəki silahların girovluğunda qalmaqdadırlar. Böyük ehtimalla bu mülki vətəndaşları xunta rejimi canlı qalxan kimi öz maraqlarında istifadə etmək niyyətindədir. Mülki əhalinin həmin əraziləri tərk etməsi erməni silahlılarının, cinayət törədən erməni silahlılarının və xunta rejiminin başçılarının həbsini asanlaşdıra bilər. Bu məqsədlə də Vitali Balasanyan və digər cinayətkarlar Qarabağdan
getməyəcəklərini açıqlamaqla öz niyyətlərini qapalı şəkildə də olsa ortaya qoyurlar. Azərbaycan Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin administrasiyasından Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Əl-Cəzirə kanalına müsahibəsində də terrorçuların Qarabağda dinc əhalidən qalxan kimi istifadə etdiyini bildirib və əlavə edib ki, onlar bilərəkdən mülki obyektlərin yanında hərbi obyektlər quraşdırıblar. Fuad Sadıqov, APA TV.